Prezident İlham Əliyevin sərəncamı ilə Fərid Faziloğlu Qayıbov Azərbaycanın Gənclər və İdman Naziri vəzifəsinə təyin edilib. Fərid Faziloğlu Qayıbov Azərbaycan Gimnastika Federasiyasının baş katibi vəzifəsində çalışıb. Yeni nazir aprelin 24-ü 1979-cu ildə Bakı şəhərində anadan olub. 2013-cü ildən Milli Olimpiya Komitəsinin üzvüdür. 2014-2015-ci illərdə 1-ci Avropa oyunları çərçivəsində gimnastika növləri üzrə təşkil olunan yarışlarda məsləhətçi kimi fəaliyyət göstərib. Tokyo 2020 Olimpiya oyunları çərçivəsində gimnastika növləri üzrə yarışlarda apellyasiya hakimləri briqadasının üzvü olub. Evlidir, iki oğlu, bir qızı var.